İqtisadiyyat və Sənaye Nazirliyi sahibkarlara lisenziyaların asan xidmətdə verilməsinə gələn həftədən başlayacaq. Bu barədə Nazir Müavini Sahib Məmmədov məlumat verib. İlk olaraq noyabrın 2-sindən müddəti bitmiş, yaxud vaxtı keçmiş lisenziyaların verilməsinə start veriləcək. Daha sonra isə ilkin lisenziyaları da asan xidmətdə almaq mümkün olacaq. Lisenziyalar asan xidmət mərkəzlərində veriləcəkdir. Bakı şəhərində 5 saylı asan xidmət mərkəzində, regionlarda isə hazırda 4 asan xidmət mərkəzi fəaliyyət göstərir. Bərdə, Gəncə, Sumqayıt və Sabirabad rayonlarında və burada da deməli asan xidmətdə İqtisadiyyat və Sənaye Nazirliyinin nümayəndələri xidmət göstərəcəklər. Müvəqqəti olaraq asan xidmət mərkəzləri olmayan rayonlarda isə İqtisadiyyat və Sənaye Nazirliyinin regional bölmələri vasitəsilə sənədlərin qəbulu həyata keçiriləcəkdir.